Salam dostlar, bugün sizlere yeni bir saat təqdim edirəm. Saatin linki videonun rəylər qismində və açıqlamalar qismində var. Hər kimlikdən daxil olub qeydiyyat ola bilərsiniz. Birinci xana e-mail ünvanı, ikinci, üçüncü xanalara saytə giriş parolunu yazıb qeydiyyat olursunuz. Çox danışmadan sayt barədə məlumat vermək istəyirəm. Saytə qeydiyyat zamanı heç bir bonus verilmir. Lakin müəyyən paketlər var ki, həmin paketlərdən alıb istifadə edə bilirsiniz. Quantifi bölməsinə daxil olduqda 10 dollarlıq paketin gündəlik 20% verdiyini, 170 dollarlıq paketin gündəlik 20.12% verdiyini biz görə bilirik. Mən 10 dollar minimum depozit etmişəm yoxlanış üçün, hələ ki az yatırmışam. Və buradan Bitcoin yazılan dairənin üzərinə vururam ki, gündəlik qazancım hesabıma gəlsin və oradan da Bybit yaxud da Binance adresimizə çıxarış edə bilək. Burada biraz gözləməli olursunuz. Gördüyünüz kimi pul hesabımıza gəldi. Buradan withdraw-a basırıq. Withdraw-a basdıqdan sonra BC2 yazırıq. Aşağıdakı withdraw adres bölməsinə USDT ilə girim adresimizi kopyalayıb həmin xanaya yerləşdiririk. Ən sonuncu xanaya isə sayta giriş parolumuzu yazıb konfirm edirik ki, pulumuz çıxarış olsun. Gördüyünüz kimi pul çıxarışı uğurlu alındı yazır. 3-5 dəqiqə ərzində bizim hesabımıza pul gəlir. Buradan recharge bölməsinə daxil olub TR20 USDT-ni seçirsiniz. Depozit etmək istəyənlər üçün burada sizə bir adres verilib həmin adresdən. Adresi depozit etdikdən sonra recharge complete-də basırsınız ki, depozit təsdiqlənsin. Təbii ki, videoda göstərilən yatırım tövsiyəsi deyil. Ümumiyyətlə, bu kanalda göstərilən heç bir saytı yatırım tövsiyəsi deyil. Mən sadəcə öz yatırım etdiyim saytları sizlərlə birlikdə bölüşürəm ki, sadəcə baxasınız, izləyəsiniz, tanış olasınız və salam. Heç bir yatırım tövsiyəsi etmirəm kanalda. Deməli, dostlar, bir də burada home qismində sizin burada invite friends bölməsində daxil olduqda sizin dəvət linkiniz və dəvət kodunuz var. Həmən dəvət linki və dəvət kodu vasitəsilə dostlar üzərindən daha çox qazana bilirsiniz. Invitation reward bölməsində də level 1 referallarından 11%, level 2 referallarından 2%, level 3 referallarından 1% komandan gəlir qazancı gəldiyi göstərilib. Bu qədər dostlar, sağ olun, sağlıqla qalın.